Salam hörmətli izləyicilər. Bu günlərdə Binəqədi rayonu Binəqədi qəsəbəsində 182 nömrəli məktəbin yanında 4 otaq tam təmirli şəxsi evimiz satışa çıxıbdır. Bu gün ətraflı baxaq. 4 otaqlı həyət evidir. Şəxsi evdir. Satışa çıxıbdır. Bu gün ətraflı baxaq. Evimiz geniş, həyət, gözəl bir evimiz var. Bu gün ətraflı baxaq evimizə. 4 otaqlı həyət evidir. 182 nömrəli məktəbdən arası 60 metr məsafədədir. Gənclik marşrutu gedən marşrutda evin sentralda tam mərkəz gedir. Bu ətraflı baxaq. Evimizin kombisi, reşotkaları. Daxil olduq. Girəcəkdə xolda bizi gözəl bir belə mətbəx qarşılayır. Bu ətraflı ev yerdə mərmər qranit vurulur yerə. Yerimiz tam istif oldu. Evimiz gözəl bir qiymətə, şok bir qiymətə. İstif oldu. Hər tərəf əlim yanında təcili satılır. Buyurun baxaq. Gəl bura. Sağda bir istifalimiz. Bir bax çəkmələm. Digər istifalimiz. Evimiz 4 otaqlı həyət evidir. 182 nömrəli məktəbin yanında yerləşir. Bir neçə baxaq. Burada geniş, gözəl bir səliqəli zalımız yerləşir. Bu ətrafı çək. 12 metrin 4 metrə zalıdır. 12 metrin 4 metrə zalıdır. Gözəl bir qiymətə satılır. Şok bir qiymətə satışa.